Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ve men tebi'ahum bi ihsanin ila yevmiddin emmə ba'd. Deməli, qardaşlar, uca Allahın vəfəqəti ilə Umdatul Əhkam kitabının şərhini oxumaya davam edirik. Burada da gəlmişik Peyğəmbər sallallahu aleyhi və səlləmin namazının sifəti bölümünə, yəni forması, şəkli və 3-cü hədisdəyik. An Abdullah ibn Umar radiyallahu anhuma enne Nebiye sallallahu aleyhi ve sellem kâne yerfa'u yedeyhi hazve menkibeyhi izâ iftetaha salah. Abdullah ibn Umar radiyallahu anhuma deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, namazı açanda, namazı açarkən yəni təkbir gətirəndə əllərini çiyinləri səviyyəsində qaldırardı. Və izə kəbbərə lirruku və rükû üçün təkbir gətirəndə də əllərini qaldırardı. Və izə rafa'a ra'sahu minər-ruku'i rafa'ahuma kəzəlik. Və başını rüküdən qaldıranda yenə də əllərini qaldırardı. Və qalə səmi'allahu limən hamidah rabbana və ləkəl hamd. Və rüküdən də qalxarkən səmi'allahu limən hamidah deyərdi. Yəni Allah ona həmd edəni eşitdi. Sonra deyir, Rabbənə və ləkəl həmd. Ey Rəbbimiz, sənə həmd olsun. Və kənə lə yəfəalu zəlikə fis-sucud. Və bunu deyir, səcdələrdə etməzdi. Səcdələrdə etməzdi. Yəni, əllərini bu cür qaldırmazdı. Bu hədisi də İmam Buxari rəvayət edib 735-ci hədisdir. Muslim rəvayət edib 390-cı hədisdir. Bu hədisdən çıxan faydalardan biri odur ki, bu üç yerdə Peyğəmbər sallallahu aleyhi ve sellem əllərini qaldırardı. Hara kimi? Çiyinləri səviyyəsində. Çiyinləri səviyyəsində. Birinci dəfə təkbiratul ihram gətirəndə, namaza girərkən, təkbir gətirərkən əllərini qaldırardı. İkinci dəfə rüküya gedərkən əllərini qaldırardı. Üçüncü də rüküdan qalxarkən əllərini qaldırardı. Və bu əlləri qaldırmağın vaxtı nə vaxtı? Rüküyə gedərkən, rüküdən qalxarkən. Nə çox əvvəl, nə də çox sonra yox. Yəni, nə sonra yox, nə də əvvəl yox. Həmən feili eləyərkən, rüküyə gedərkən qaldırır. Qalxıb, gözləyir, sonra qaldırır yox. Bəzi qardaşlar, məsəl üçün, belə eləyirlər. Rüküdən qalxır, hələ əlini qaldırmır. Gözləyir, Rabbənə və ləkəl həmd, dualarını edir. Sonra səcdəyə gedəndə əlini qaldırır, gedir. Sanki bunu düzgün anlamır. Elə bil ki, səcdəyə gedəndə əl qaldırmaq lazımdır. Rüküdən qalxarkən. Səmiyallahu limən hamidah Rabbana və ləkəl həmd. Dedin, sonra başqa dualar eləyə bilərsən. Düzdür? Qalxandan sonra uzun müddət dayana bilərsən. Əl qalxması rüküdən qalxarkən olur. Bu əli qaldırmağın hikməti barəsində fərqli fikirlər deyənlər olub alimlərdən. Məsələn, İmam Şafi rahimehullah deyib ki, yəni bu təkbirdə əlləri qaldırmaq deyib ki, zinətun lis-salah. Namaz üçün deyir, bir zinətdir, bir gözəllikdir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemə tabiçilik. Bunu kim deyib? İmam Şafi rahimehullah. Və İmam Əhməd rahimehullah deyib ki, bu təkbiratul ihram gətirəndə əlləri qaldırmağın hikməti Allahla qul arasındakı hicabı sanki qaldırmaqdır deyib. Namazdan öncə sanki bir hicab var. Qul əlini qaldıraraq, təkbiratul ihram gətirərək sanki bu hicabı neyniyir? Bu örtüyü qaldırır. Bundan öncə deyir, bu təkbiratul ihramdan öncə deyir, qulun üzərində sanki şəhvətlərdən bir hicab olur. Bir örtü olur, əngəl olur. Amma qul namaza girərkən həmən o örtükləri neyniyir? Atır bir kənara, Rəbbi ilə birbaşa münacata girir də. Rəbbi ilə əlaqəyə girir. Yəni, qulun bu cür düşünərək o təkbiri gətirməsi, qulun qəlbini namazda cəm etməsinə, belə deyək ki, xuşusunu əldə etməsinə yardımcı olur. Düşünür ki, yəni artıq o Rəbbinin qarşısındadır və təkbiratul ihram gətirdi. Qaldı dünya arxada, şəhvətlər, istəklər, arzular Rəbbi ilə neynir? Birbaşa əlaqə qurur. Ona görə deyir, bəziləri deyirdi ki, baxın qardaşlar, ey Adəm oğlu, Allah sənə nə qədər ikram edib, necə böyük bir ikram edib. Nə zaman istəsən deyir, dəstəmaz alırsan,
və Rəbbinin qarşısına çıxırsan. Yəni namazda. Nə zaman istəsən, istənilən vaxt, günün istənilən bir vaxtı, indi qadağan olunan vaxtlar istisna, o vaxt namaz qılmaq olmaz. Amma digər vaxtlarda bir dənə dəstəmaz alırsan, namaza girirsən, Rəbbinin qarşısına çıxırsan. Amma digər padişahlar, müdürlər, nə bilim, biznesmenlər və s. məşhur adamların qəbuluna girmək üçün sən nə armalısan? Qabaqcadan adi bir həkimin yanına gedən randevular, o birisi, bu birisi. Amma Allah Azza və Cəllə bütün qullarına qarşı rəhimlidir. Gör, Adəm oğlunu necə əzəmətləndirib, necə ikram eləyib onlara, dəyər verib ki, qul istədiyi vaxtı Rəbbinin qarşısına çıxır. Bir dənə səbəb nədir? Dəstəmaz. Dəstəmaz alır, namaza başlayır və Rəbbi ilə danışır. Adicə o Fatihə surəsində nədir? Qudsi hədisdə gəlir. Allah Azza və Cəllə buyurur ki, mən namazı qulumla aramda iki yerə böldüm. Qul deyəndə ki, Elhamdülillahi Rabbil Alemin. Allah Azza və Cəllə deyir ki, qulum mənə həmd elədi. Mesela belə surə axıra kimi bu cür davam edir. Yəni ki, sən onun fərqində olanda ki, sən deyəndə ki, aləmlərin Rəbbi olan Allaha həmd olsun və Allah Azza və Cəllə buna cavab verir. Əmr eləyir, ibadətlərinizi eləyin, namazları qılın, məsələn, gündə 5 vaxt. Bu sənin boynunun borcudur. Bundan əlavə Allah Azza və Cəllə sənin o hər söz və hər belə deyək ki, namazda etdiyin hər rükna qarşılıq verir. Ancaq Fatihə surəsi görsən, hər cümləvə Allah Azza və Cəllə qarşılıq verir. Hər hərəkətvə bir mükafat verir, bir fəzilət verir. Acı görsən, rüküyə gedəndə günahlar tökülür. İnsan qul deyir namaza durduğu zaman günahları gətirilir, onun çiyninə, başına qoyulur. Nə vaxt ki deyir, rükü eləyir, səcdə eləyir, onun günahları o yarpaqlar tökülən kimi tökülür. Və bu nədir? Bu Allah Azza və Cəllənin o qula, o Adəm oğluna birbaşa ikramıdır da, birbaşa ona əzəmətli neymətidir. Və həmçinin Səmiyallahu limən həmidə kəlməsinə gəldikdə, Allah ona həmd edərək eşitdi. Yəni burada eşitməkdən mücərrədən eşitmək getmir. Allah Azza və Cəllə hər bir şey eşitir. Yəni cavab verir. Kim ki Rəbbinə həmd eləyir, Allah Azza və Cəllə ona cavab verir. Çünki deyir, bu eşitmə cavab vermədi. Cavab vermədi. Ona görə də deyir, artıq Rəbbin sənə, sənin dualar var, sənin ibadəti və cavab verdiyi üçün münasib olur ki, deyəsən ki, Rabbənə və ləkəl həmd. Ey Rəbbimiz, sənə həmd olsun. Həm sənə məxsus. Görsən, Rəbbin səni eşitməsi, yəni duaya qarşılıq vermək, cavab vermək eşitməsindəndir. Və bu özü-özündə bir neymət olduğu üçün sən təkrarən deyirsən ki, həmd sənə məxsusdur. Rəbbimizə həmd olsun. Və sonra deyir ki, hədisin sonunda və bunları deyir, səcdələrdə etməzdi. Səcdələrdə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm namazda əllərini o cür qaldırır. Bu da deyir, ümumidir. Burada səcdələr deyəndə ümumidir. Həm namazın daxilində səcdələr, həm digər səcdələr. Məsəl üçün, tilavət səcdəsi və ya məsəl üçün, şükür səcdəsi və burada əllər qaldırılmır. Səcdələrə gedəndə əllər qaldırılmır. Bir də dördüncü yeri var ki, əllərin qaldırılması, bu hədisdə o gəlmir, başqa hədislərdə gəlir. İkinci rükətin, yəni 4 rükətli namazda və 3 rükətli namazlarda ikinci rükətdən qalxarkən, ikinci rükətin təşəhhüdündən qalxarkən əllər qaldırır. Bu da yəni sabitdir. Hədislərlə bu da sabitdir. Deməli, bu 4 yerdə Peyğəmbər sallallahu aleyhi ve sellem daim əllərini qaldırıb. 1. Təkbir gətirəndə, təkbiratul ihram. 2. Rüküyə gedəndə. 3. Rüküdən qalxanda. 4 də ikinci rükətin təşəhhüdündən qalxanda. İkinci rükətdə oturandan sonra qalxanda Peyğəmbər sallallahu aleyhi ve sellem əllərini qaldırardı. Yəni biz bunları özümüzdən eləmirik də, yəni. Məsələn, əllərimizi qaldırarkən elə özümüzdən, gəlin biz də insanlardan fərqlənək, belə bir əməl eləyək. Elə şey yoxdur, yəni sən eləsən bidət eləmiş olarsan, dinə sonradan çıxarılmış bir əməl etmiş olarsan, o da azğınlıqdır, zəlalətdir, axırda oddadır. Ona görə hər bir əməl, etdiyimiz əməli çalışmalıyıq ki, Qurandan, sünnədən dəlil olsun. Və bu namaz da Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, namaz qılın. Düzdür, namaz qılın. Və o namazın necəliyini, rükətlərini, sayını, şəklini, formasını, hamısını bizə Peyğəmbər sallallahu aleyhi ve sellem öyrədir.
Peyğəmbər sallallahu əleyhi və səlləm öyrədib. Bax bundan əvvəlki hədisdə Ayşə anamız nədir? Namaza girərkən təkbirat-ı ihram gətirərdi, sonra deyir Fatihəni oxuyar. Düzdür? Qiraətə də deyir Fatihə ilə başlayardı. Yəni bütün namazlarında. Yəni çünki Fatihə rukundur. Bax biz indi Fatihəni oradan çıxara bilərik. Deyə bilərik ki, biz istəyirik qısa olsun namazımız. Nə olan şeydir? Namazdır da yenə də. Biz İxlas surəsini oxuyaq, tez qutarsın namaz. Deyə bilərik, yox. Və yaxud da ki, nə fərqi var? Siz Fatihə ilə qılın. Biz İxlasla qılırıq. Bu bidət olar. Sənin namazın vəbşə puç olar. Peyğəmbər sallallahu əleyhi və səlləm digər deyir ki, kimin Fatihəsi yoxsa o namazı yoxdur. Yəni namazda, rükətdə, yəni Fatihə yoxsa namazı yoxdur. Hər rükətin rüknudur. Rukunda nədir? Tərk etmək olmaz. Yəni düzdür. Burada əlləri qaldırmaq rukun deyil. Sünnətdir. Amma biz də deyirik ki, biz əhli sünnəyik də. Biz də Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətini yaşamalıyıq, yaşatmalıyıq. Düzdür? Sünnətdir demək bəzən insanlarda elə bir şey formalaşdırır ki, yəni bunu tərk eləmək olar. Qardaş, sünnətdir. Biz əhkamlarla danışanda deyirik ki, bu sünnət, bunun hökmü sünnətdir, bunun hökmü müstəhəbdir, bunun hökmü vacibdir, bunun hökmü fərzdir. Bunlar fiqhi terminlərdir. Düzdür? Əhkamların adı. Amma bu demək deyil ki, sən məsuliyyətsiz yanaşasan, səhlənkarsan, sən hamısını eləməlisən. Peyğəmbər sallallahu əleyhi və səlləm edib, sən də et. Bu hədisimiz bu qədər, qardaşlar.